Prezident İlham Əliyev fevralın 26-sında Dohada Əl-Faysal Holding şirkətinin rəhbəri və Qətər İş Adamları Assosiasiyasının sədri Şeyx Faysal bin Qasim bin Faysal Altani ilə görüşüb. Görüşdə Azərbaycan Prezidentinin Qətərə bu səfərinin ikitərəfli əlaqələrimizin genişləndirilməsi baxımından əhəmiyyəti qeyd edildi. Böyük biznes qurumunun rəhbəri Şeyx Faysal bin Qasim bin Faysal Altani Azərbaycana səfərini xatırladaraq ölkəmizlə bağlı xoş təəssüratlarının olduğunu dedi. Şeyx Faysal bin Qasim bin Faysal Altani Azərbaycanın müasir və təhlükəsiz ölkə olduğunu qeyd etdi. O, ölkəmizdə Qətər vətəndaşlarına xoş münasibət göstərildiyini məmnunluqla vurguladı. Yaxın gələcəkdə böyük nümayəndə heyəti ilə Azərbaycana səfər edəcəklərini dedi. Söhbət zamanı ticarət və investisiya sahələrində əməkdaşlığın perspektivləri müzakirə olundu.